Bugünkü gündə dünyada iki şey toqquşur və bu toqquşma kəskin xarakter alacaq. Mən sizə proqnoz verim. Proses mənfiyə doğru gedəcək. Bu böhran dərinləşəcək. Dərinləşməsə mən onda heç nə bilmirəm. Kimsə ola bilər mənə qulaq asar, gülə bilər ki, bu gör nədən danışır hələ filan, amma mən yenə də bu iddianı yorulmadan təkrar edirəm. Uzun əsrlər insanları aldatdılar ora-bura çəkməklə. İnsanlara ləzzət vəd etdilər, insanlar gördü ki, onlara ləzzət vəd edilən ləzzət onların ruhunun ölçüsündə deyil, qane eləmir. İnsanlara təlqin elədilər ki, ye, iç, kef elə, öz egovu təmin elə, özün üçün yaşa. Yəni İnsan insanın canavarıdır, onu cilovlamaq üçün qanun lazımdır. Kənardan ancaq onu əl-qolunu bağlamaq üçün qanunla mühasirəyə almaq lazımdır. İnsan gəlib bu dünyaya öz ləzzətlərini təmin eləməyə, öz keyfini təmin eləməyə. Uzun əsrlər bunu təbliğ elədilər və dedilər universal dəyərlər, liberal dəyərlərdir. İndi nə baş verir? İndi başqa mədəniyyət başlayır çiçəklənməyə. Bunlara tam daban-dabana zidd olan bir tərz təfəkkür, bir həyat tərzi. Ona görə qısqanclıqla bunu göstərmirlər, işıqlandırmırlar. 5-10 adam yığışır, üz üstə bir-birinə pomidor atır, onu baş xəbərə çevirən aparıcı kütləvi informasiya vasitələri bunun üzərindən sükutla keçir. Axı siz belə deyilsiniz, obyektivlikdirsə sən bu hadisəni işıqlandır ki, bu misli görünməmiş bir şeydir. Çünki bunların təbliğat bumu aradan gedəcək bunun nəticəsində. Bunların yaratdığı, əsrlərlə yaratdığı və sırmağa çalışdıqları həyat tərzi. Zülmə, zorakılığa bu məktəb məhəbbətlə qalib gəlməyə başlayıb. Bax, möcüzə budur bunda. Hüseyn eşqi dünyanın batil düzəninə meydan oxuyur. İnanın mənə, əziz qardaşlarım, İmam Hüseynin ərbəyinində deyirəm, tam məsuliyyətlə. Bu qabilin ömrünün sona çatması deməkdir yavaş-yavaş. Birdən-birə yox, bir günün içində yox. Proses başlanıb artıq. Bu yəni zuhurun müqəddiməsi. Bəşəriyyət yavaş-yavaş hazırlaşır üstünlərin üstünlüklərini qəbul eləməyə. Bunu Kərbəla vasitəsilə. Yəni bir zaman gəlir ki, qabillər habillərin qarşısında dayana bilməyəcək. Prosesin mədəni kökü yaranmağa başlayır. Özü də bu nə zaman baş verir? Allahın hikmətinə bax. Liberal dəyərlərin böhran vəziyyətinə daxil olduğu zaman gəlib elə bir uzlaşma baş verib. Susuzluq yaranıb dünyada, mənəviyyat susuzluğu. Bunu görməyən insanın bəsirəti yoxdur. Bunu görməyən insan heç nə anlamayıb düşüncəmə görə. Mənim fikrimə görə dünyaya hakim olan bu mədəniyyət tükənir artıq, tükənir. Deməyə sözü qaldı. İnformasiya ilə, manipulyasiya ilə insanları idarə edirlər. İnanın belədir, inanın. Bütün iş yüzünü açıb ortaya qoyub, bütün yüz illərlə qışqıra-qışqıra təbliğ elədiyi prinsipləri addım başı pozmağa başlayır. Bunu görmür insanlar. Niyə görmür? Dərin bir böhrana daxil olub. Amma niyə insanlar hələ də onun təsirindən çıxa bilmir? İşte bugün BBC-ni vəh kimi qəbul edən insanlar var, onların özünü danışanda deyir, biz bilirik o yalan deyir. Zaten özümüzü tənqid edirik axı. Onlarda hər şey düzdür, onların informasyası obyektivdir. Sən dedin, mən də inandım. O daha yaxşı, mahir şəkildə texnologiyalardan faydalanıb istifadə edib insanların başını xarab edir. Gənclərimiz niyə hələ də bu çürüməkdə olan mədəniyyətin təsirinə düşür? Çünki alternativ görə bilmir. Alternativ inkişaf yolunu göstərən yox. Şəraitdə mən belə bir iddia eləyə bilərəm ki, bizim məktəbimiz dünyanı fəth eləməlidir, eləyə bilər və bu potensial bizdə var. Buna inanmalıyıq biz. Etməyibsə, nəsə problem var. Bax, bu qədər qlobal düşünməliyik biz. Bu qədər iddialı olmalıyıq məktəbimiz müqabilində. Bizim məktəbimiz bugün dünyanı fəth etməyibsə, biz sakit oturmamalıyıq. Bu anormal haldır. Bunu normal hal kimi qəbul etməməliyik. Kimsə ola bilər mənə qulaq asar, gülə bilər ki, bu gör nədən danışır hələ filan, amma mən yenə də bu iddianı yorulmadan təkrar edəcəm. İş bir yerə çatdı ki, insanlar dinsizlikdən qaçmaq üçün işidə qoşulmağa Avropalılar razıdır. Bilirsiniz? İşidə qoşulmağa razıdır. Dinsizlikdən o qədər usanıb ki, ona da üzülmağa razıdır. İşidə aşiqlikdən doğmur, dinsiz mədəniyyətə nifrətin nəticəsidir. Dinsizlikdənsə yenə burada bir əmr var, hökm var. O icbariliyi qəbul edir, tək dinsiz olmasın. Görəcək hələ, yavaş-yavaş görəcək. Görməkdəyik, bu müasir dünyanın necə böhrana tərəf hərəkət elədiyini, inkişaf eləmiş dövlətlərin böhran fazasına daxil olmasını şahidlik görəcək. Dərinləşməsə, mən onda heç nə bilmirəm. Proses mənfiyə doğru gedəcək. Bu böhran dərinləşəcək. Bu mütləqdir, qaçılmazdır. Bu söhbətlər niyə bugün aktualdır? Ona görə aktualdır ki, dinsizlik bugün dünyada öz mənfi nəticələrini qabarıq göstərməkdədir. Bugün dinsizlik öz fəsad üzünü dünyada göstərməkdədir. Ən başlıcası, dinsizlik öz effektsizliyini göstərməkdədir. Bunu nə qədər örtbasdır eləməyə çalışsalar da. Görünür ki, dinsiz həyat tərzi effektiv deyil. Bu böhran dərinləşməkdədir. Kim nə deyir desin, bu mənim etiqadımdır bir insan kimi. Etiqadımdır, təcrübə əsasında, təhlil əsasında bu nəticəyə gəlmişəm. Dini təəssübdən bu nəticəyə gəlməmişəm. Allah, bəşəriyyət dinsizlikdən yorulub. Mütləq bunu dərk eləmək, başa düşmək lazımdır. Yaxınlarda Avropadan bir xanım gəlmişdi. Mənim neçə il minbərdə Qərb haqqında dediyim sözləri, o xristian bir qadın idi, Polşalı idi əsli, Almaniyada yaşayırdı. O bir-bir dedi. Yanımızda şahid də var idi. Gələn qardaşlardan biri də onu gətirmişdi. Özü də hicab geyinib gəlmiş ki, mən müsəlman ölkəsinə gəlirəm. İslam mədəniyyətinə hörmət əlaməti olaraq hicabda gəzməliyəm. Burada gəldi, məsciddə dayandı, dili başa düşməyə, cümə xutbəsini dinlədi tərcümə ilə.
bayırda dayandı. O öz təhlili nəticəsində deyir, biz dalana dirənmişik, yol axtarırıq. Qərb insanı dalana dirənib. Deyir, siz gəlsəz görərsiniz ki, orada insanların fitrətində o nuraniyyət var, paklıq var. Amma elə bil havaya nəsə səpiblər. Elə bil ki, bloklayıblar insanları. O azadlığın imitasiyası var ancaq. Altdan o qədər manipulyasiya edirlər, o qədər məsxərə, gülüş, bir dənə dəyərli söz deyəni ələ salmaq. Deyir, elə bil ki, insanları yuxuya veriblər. Amma deyir, İmam Hüseynin adını eşidir, bilmir, gətirdim, deyir, şirniyyat payladım İmam Hüseyin adına. Dedilər, bunun nə üçün? Özü də xristiyanlığında hələ də qalıb, maraqlısı. Dedilər, bu nədir? Nə üçün? Dedim, Hüseyin ibn Əli adlı bir adam var. Deyir, inanın adını eşidəndə insanlar elə bir gözü yuxudan ayılırdı. O deyirdi ki, mən qərar vermişəm Ərbəyinə, ya Kərbəlaya gedəcəm, Ərbəyin olmasa da gedib onu ziyarət edəcəm. O deyirdi ki, bugün sizin gördüyünüz o azadlığın içində bir məhdudiyyət var. O hiss olunmaz dərəcədə onu eləyiblər. Təbliğatla, informasiya ilə, məsxərə ilə, ələ salmaqla, qəribə deyir, altdan bir siyasət işlədiblər ki, insanlar mənəviyyata üz tuta bilməsin. Deyir, insanlar usanıb, soyuqdur hər şey, yaşamaq deyil, mümkün deyil, nəfəs kəsilir artıq. Bunu o deyirdi, mən bir ruhani olaraq bunu təbliğ eləmirəm. Onun sözlərini sadəcə sizə çatdırıram. Deyirdi, nəfəsimiz kəsilir, yaşamaq mümkün deyil belə. Məhəbbət olmayan mühitdə, hərarət olmayan mühitdə, ailə restorana gedir, kişi öz hesabını verir, qadın öz hesabını verir, yaşamaq mümkün deyil. Qohum-qohumun evinə getmir, mehribançılıq yox, ülfət yox, məhəbbət yox, eşqsiz həyat nədir? Bu, həmin o dünya görüşünün acı nəticələridir. Gəlib çatdığı böhran nöqtəsidir. Onlar təcrübədən keçirdim, onlarda dəbdən düşən şeylər bizdə hələ indində dəbə minir. Mən gülürəm hərdən özüm. Bu acı bir gülüşdür. Mən heç vaxt xalqımı ələ salmağın tərəfdarı deyiləm. Kim olur olsun, adam öz millətinə yuxarıdan aşağı baxmaz. Amma ki, baxırsan görürsən ki, onların imtina elədiyi şeylərə biz elə yapışırıq, hələ elə bilirik ki, nəsə var, nəsə bir xəbər var. Heç bir xəbər yox. Bütün gücünü ortaya qoydu. O dinsiz mədəniyyət. Mən qərb mədəniyyətini bütövlükdə dinsiz hesab etmirəm. Hakim mədəniyyətdən danışıram. Hakim. Qərb mədəniyyəti ilə hakim mədəniyyət məncə fərqli anlayışlar. Dünya mənəvi böhran keçirdiyi bir zamanda ki, bundan bizim xəbərimiz olsun ki, dünya mənəvi böhran keçirir. Ciddi bir məsələdir bu. Biz bir işarəyə çəkə bilərik insanlar, milyonları çəkə bilərik. Milyonları. Sən dəfə dedim, tənhalıq bir problemə çevrilib. Milyonlarla insan tənha yaşayır. Oxuyun da, baxın, maraqlanın. Tənha yaşayır, şikayətlənir. Heyvanlara bu qədər mərhəmət ki, olar deyir. O üstədən insanlar vəhşiləşib bir-birindən soyuqluq görür, bir-biri ilə yola gedə bilmir, heyvana meyl salır, heyvanla yaşayır və heyvanların hüquqlarını qorumaqdan danışır. Biz dünya heyvanla asandır, insanla gərək güzəşt eləyəsən, xasiyyətinə dözəsən. O qədər egoistlik təbliğ olunub ki, heyvanla yaşamaq daha rahat. Çünki insanda xarakterlərdə uyğunsuzluq olur, güzəşt lazımdır. O qədər güzəşt eləməyə motivasiya tapa bilmirlər. Niyə güzəşt etməliyəm? Fədakarlıq etməliyəm. Heyvanla yaşayır və onu özünə bir çıxış yolu hesab edir. Və gəlir deyir, Tənhalıq Nazirliyi yaranır İngiltərədə. Mən rusca axtarış vermişdim, Ministerstvo Одиночествоya yazır. Baxın, axtarış verin ki, tənha insanların problemlərini həll eləyək, çətinlikləri həll eləyək. Bugünkü gündə dünyada iki şey toqquşur və bu toqquşma kəskin xarakter alacaq. Mən sizə proqnoz verim. Eşqsiz məktəblərlə eşq məktəbi arasında qarşıdurma başlayıb və kəskinləşə də gedir. Biz elə bir dövr gözləyirik ki, bizim sahibimiz gəlsin, dünyada eşqə, məhəbbətə söykənən bir düzən yaratsın. Bu necə yaradacaq? Bunun mexanizmi var, bəli. Bu düzənin mərkəzində özü dayanır. Adamlar ona aşiq olur, onu sevir. Onu sevdikləri səbəbindən içlərində olan ego aradan gedir. Axı, eşq mənim düşmənidir. Mən əriyir, aradan gedir. Mən ki olmadı, adamlar bir-birindən dost olur. Adamlar bir-birini sevir. Onda birini gərək hamı sevsin ki, o birinin eşqinin şüasında bir-birini sevsin. Yoxsa nə qədər qışqır, insan sevərlik, humanizm falan hamısı şüardır. Mexanizm göstərir. Mexanizmi məktəb göstərir. Mexanizm budur ki, bir düzən yarat ki, mərkəzində Allahın vəlisidir. Yəni bu onunla mübarizə aparır, onu kəsir atır. Bir insan sevərlik, humanizm, mərhəmət. Necə? Bunun bir düzənli, bir nümunəsini biz Ərbəyində görürük. Artıq Ərbəyin bir işartıdır. Mən Məhərrəmdə bunu danışdım. Ərbəyin bir işartıdır. Görürsünüz eşq səhnələrini. Cəmaət bir-birinə qurban olum. Sənə canım fəda olsun, ayağı gətir oxalayım, biri yemək verir, biri içmək verir, evini ona qurban verir, falan verir. Bu möcüzə 3 gün ərzində necə yaranır? Bir adamın eşqi hamını birləşdirir. Hamı onun eşqində özünü unudub deyə bir-birinə aşiq olub. İndi bizim vəzifəmiz nədir? Bu 3 günü dartaq aparaq hər günümüzə gətirək. 3 gün davam eləməsin də Ərbəyin günləri. Bunu bir düzən olaraq yaşayaq, gündəlik həyatımızda olsun. Bu biraz vaxt aparacaq. Bu biraz zaman aparacaq. Amma artıq proses başlanır. Ona görə də bəziləri narahatdır. Çünki onların təqdim elədiyi düzən bunun tam əksidir. Onların təqdim elədiyi düzənin mərkəzində ego dayanır, mən dayanır, mənfəət dayanır. Bu eşq düzənidir. Bunlar bir-birindən toqquşur. Bu fədakarlıq düzəni ancaq Allah vəlisinə eşqin nəticəsində ola bilər. Bugün ən mütərəqqi söz nədir? İnsan haqları. Din bunu deyir ki, insan haqları kiçik məsələdir. Düz din hara gətirib çatdırmaq istəyir. İnsan öz haqqının davasını aparmasın. Haqqın özünü sevsin. Haqq kimindirsə möhtərəmdir.
Fərqi yoxdur, mənim ya sənin ya qeyrisi. Və Allahın vəlisinin haqqı uğrunda canından keçən adam haqqa dəyərini bildirir, haqqa ehtiramını bildirir, məhəbbətini bildirir. Mexanizmi budur. Vəssalam, sözüm bitdi mənim. Demək olar ki, sözüm bitdi.